Gör bu imam qiyam eləməlidir ya eləməməli. Övündə otursaydı nə olacaqdı? İmam Səccadə burada otursaydıq nə olacaqdı? 10 ildən sonra babam yorğan döşəkdə dünyadan gedəcəkdi. Amma aya bu ad, bu sam, büyünlərim, şiir xariqan dünyada 45 dənə keşvərdə tutuldu. Bu bir dənə İmam Hüseynin cəhanı olmağıdır. Nə İran, nə Əraq, kullu dünya Əbi Abdillahın məzlum balasının yadına əvvəlin cümhəyə Mahı Muharramul Həram hamı qiyamət balaların gətdilə mərasimlər bərqərar. Həzə burada kimin xeyməsi dedilər? Ubeydullah ibn Hurri Cofi. Abirdi gedin ondan vəxt alın, mən gəlirəm ondan danışam. Həzət vəxti adamın yolladı, Ubeydullah dedi, nəyə gedir bu Əbi Abdillah? O kimdir gedir? Dedi ki, baba bu İmam Hüseynin karvanıdır. Dedi, Əbi Abdillah adı nə sənin adamın qalmayıb ki? Hamını alıbla dadaş, hamını alıblar, meyyarlar əsləh üstündə dəy, aldılar, pul xəşliyiblə sən tərəfdarları ütüb alıbla, hara gidsin? Həzrət bir kəsin yoxdur. Həzrət varid oldu bunun xeyməsinə. Özü də vəxti bildi İmam Hüseyn bunu çağırır, gəlir bunu görə, dedi vəllah, mə xərəctu minəl kufə illə məxafətən ən yudxilə əl Hüseyn ibn Əli. Kufədən çıxandan qorxurdum bu bəla başıma gələ, əlan bu bəla gəldi məni tapdı. Ağa get denən ya Hüseyn, Fəla ənsuruhu, ləənnəhu ləysə fil kufə şiə. Səni kufədə şiə ön qalmayıb ki, hara gitsin? Kəsim var. Dünya ilə dünyaların əvəzlədilə, mərdin bir naçiz dünya ilə ahirətlərin təbadül elədilə, qutuldu, getdi. İmam vəxti varid oldu Ubeydullahın xeyməsinə. Bugün İmam Hüseyn varid oldu bizim xeyməmizə. Bugün 10 gün əzadar olmuşuq, 15 gün əzadar olmuşuq. İmam Hüseynə ağlamışıq, sinə vırmışıq, şahsiyyə getmişik, rəcəz oxumuşuq. Çox işlər görmüşük, ihsan vermişik. Ay, İmam Hüseynə aparacaqsa növbə ya yox. Ya qalacaq bu Hüseyniyələrdə. Ay, İmam Hüseyn məxsus Hüseyniyələrdir, əxlağımızdır. Ay, İmam Hüseynin müstəqil bir dənə özünə vizarətxanası var, Allah bağışlamadı, İmam Hüseyn bağışlayacaq. Yox, dadaş, söhbətlər yoxdur. Allahın məsrində hərəkət edir Əbi Abdillah. Əbi Abdillah zəban-ı quyayı pərvərdiqarı əhədiyyətdir. Əbi Abdillahın Həccac ibn-i Məsruq dayandı, ruzu aşura səsləndi, ya Əbi Abdillah, namaz vəxtidir. Ağa, aburdi, cəhələkəllah minəl müsəllin, kişi Allah səni namaz qılanlardan eləsin. Namazı saldım mənim yadıma. İnni uhibbus salat. Mən namazı çox istəyirəm. Böylər bizim önümüzdə əlan namazın caiqahı hayanda. Bizim xanəvadələrimizdə əlan niyə gələm bizim şəhərlərimiz bu vəzə qala? Niyə gələm biz Allahı övdən ötürək işəyə İmam Hüseyin? Xov ağlayır ağa, eybi yox. Bir dənə də vaid çıxır mənbərə. Aa, günahkarları qovalamayın. Kim günahkarı qovalayıb? Günahkarın yeri heyyətdir. Amma günahın yeri heyyət deyil. Günahkarın yeri heyyətdir. Günahkar gəlsin, qədəmi mənim gözümün üstə. Vəxti bu günahın boynunu alıb, şərmən nə gərək gəl İmam Hüseyn qapısına? Nə gəlib günah eləyə? Bir iddələrdən buna faz verək ki, ağacan qoyun gəlsinlə. Neyniyək? Ha, neyniyək? Deyək, əsbabı günahlı azıda götürün gəlin heyyətə. Başa çıq arvatdan azı götürün gəlin heyyətə. Yox, baba, xanım Zeynəb-i Kubra, ki ola Əlinin qəhrəman qızı bir nəfər bunun məcərin açanmadı və nə qədədə məcər üstə bunları dövdülər və bunlar nə məniyə kötə yeyirdilər, nə məniyə gəlmişdilər, dədəm alları şərik düşmüşdü Yezidinə, yox valla. Həzrət vəxti varid oldu Ubeydullah ibn Hurri Cofinin xeyməsinə həzrəti təhvil aldı. Həzrət buyurdu, Ubeydullah, hazırsan qanı qatasan mənim qanıma? Bu din xətərdədir, din əldən gedib, hər nə əldən gedib, fəqət sən qanı qoşacaqsan mənim qanıma, tökəcəyik bu din ağacının dibinə, biz bunu dirildə, Ubeydullah havasın olsun, ha, sənin boynunda bətər günahlar var, fəqət ölüm bunu sənin günahların əlindən qutarar. Sənin böyük-böyük günahların var. Mən istəyirəm sənin günahların bağışlana. Sənin böyük günahların var, böyük günahların əmən edin, mürtəd olmuşdu bu adam, dindən çıxmışdı. Ubeydullah dindən çıxmışdı. Ubeydullah həmin adamdır ki, İmam-ı Həsənin 17 nəfər namə yazdılar Maviyyət ibn Əbi Sufyana. Maviyyə, sən bizim hərəmizə bir belə pul ver, biz Əbi Abdillahı bəbəhanə cəngi çıxadaq eşiyə,
Qolların bağlayaq təhvil verək sənə. Onların biri Übeydullah ibn Horru Cofi idi. O naməni yazanlar. Həzrət buyurdu, baba, məni məcbur eləyibsiz, Maviyyə ilə sülh eləyəm. O yandan da mənə səlam verəndə deyir, əssəlamu aleykə, ya muzillel mümin. Ay, möminləri xar eləyən ağa. Buyurdu, mən nə eləyim sizin əlinizdən? Übeydullah həmin adamdır. Cəngi Siffeynidə bu Ubeydullah neynədir? Bu Ubeydullah özü Şəbanə bir serini şəstilərdə dindən çıxdı. Şəkk elədi Əli ibn Əbi Talibə. Min nəfər dözü ilə ayarda apardı qoşdu Maviyyənin adamlarını. Min nəfər. Həzrət buyurdu, Ubeydullah mənə köməkli elə. Ubeydullah bilirsən nə gəlib bu dinin başına? Mərdüm gedirlər namaz-ı cümləyə, otururlar namaz-ı cümədə, namaz-ı cümədə müstəmək o iki əyləşibdir. İki xutbiyə gərək qulaq asa. O iki xutbiyə qulaq asmaq be mənzələyi iki rəkət namazdır. Yeyib-içmək olmaz, danışmaq olmaz, gərək əyləşəsən, xutbələrə qulaq asasan. Və o xətibi ki mənbərdə mərdümə danışır, gərək təqvadən danışa. Əgər kələmi təqva dilinə gəlməsə namazı cümə batildir. Vəl o bir cümlədə usikum və nəfsibi təqvallah, özümüz süzü dəvət eləyirəm təqva ilahiyə. Həzrət buyurdu, becan ki Yəzid gedir çıxır mərdümə namazı cümə qıla, mərdümə şeiri aşıqanı oxuyur.